Sentyabrın 29-u Qarabağın işğaldan azad olunması üçün birgə mitinq təşkil olunacaq. Bu barədə sosial şəbəkələrdə və digər mənbələrlə təbliğat davam edir. Həmçinin Bakı İcra Hakimiyyətindən də mitinqin təşkili üçün rəsmi icazə verildi. Müxalifətdə olan əksər partiyalar, keçmiş batalyon komandirləri, qazilər və s. digər fəallar xalqı bu mitinqə qoşulmağa səsləyir. Mitinqin məqsədi işğal olunmuş torpaqlarımızın azadlığını tələb etməkdir. Bu hər hansı siyasi aksiya deyil. Hamımızın birgə dərdi olan doğma torpaqlarımızın azadlığı üçün təşkil olunan ümumxalq mitinqidir. Qarabağın azadlığı üçün bu mitinqin nə dərəcədə önəmli olmasını isə zaman göstərəcək. Jurnalist Əvəz Zeynallı, Azərbaycan Xalq Partiyasının sədri Pənah Hüseyn, Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğlu və keçmiş batalyon komandiri Qarabağ qazisi Vaqif Əlisoy Kanal 13 vasitəsilə xalqımızı təşkil olunan mitinqə səsləyiblər. 29-u sentyabrda Qarabağ Komitəsinin təşkil edilən mitinqə hamını dəvət edirəm. Mitinq 29-unda saat 15:00-dan 17:00-a qədər İnşaatçılar metrosunun yaxınlığındakı məsul stadionunda keçiriləcək. Biz bu mitinq vasitəsilə həm iqtidara, həm də dünyaya mesaj veririk. Azərbaycan xalqı nəyin bahasına olur olsun, öz torpaqlarını azad edəcək. Ən yaxşı, mən buradan müraciət edirəm Bakıda aparıcı dövlətlərin səfirliklərinə. Gəlsinlər o mitinqdə xalqımızın səsini eşitsinlər. Ya Ermənistana bu və digər yollarla təsir eləsinlər. Azərbaycan torpaqlarını azad eləsinlər və ikinci də, əgər belə bir hadisə baş verməsə, biz Allahın köməkliyi ilə xalqımızı bu son döyüşə, qəti döyüşə səsləyəcəyik. O mitinqdə nə istifa şüarları səslənəcək, nə ki, iqtidara qarşı müəyyən ittihamlar irəli sürüləcək. Yeganə məqsəd bizi birləşdirən bir amil var, o da Qarabağ amilidir. O torpaqlarımızın azadlığıdır. Hamını bir ideya ətrafında birləşməyə çağırıram. Mitinqin məqsədi həm Azərbaycan iqtidarına öz konstitusion vəzifəsini yerinə yetirməyi tələb eləməkdir və ərazilərimizin bütövlüyünün bərpa olunması üçün və insanlarımızın öz doğma yurtlarına qaytarılması üçün, Azərbaycan torpağının işğalçılardan və terrorçulardan təmizlənməsi üçün anti-terror əməliyyatını keçirmək tələbindən ibarətdir. Bu hakimiyyət 25 ildir iqtidardadır və nəhayət ki, Azərbaycan xalqı iqtidardan bu tələbini qoymaqda da tam haqlıdır. Dünyaya biz təslim olmayacağımızı və torpaqlarımızın hər hansı bir şəkildə işğalının legitimləşdirilməsi ilə barışmayacağımızı bir daha ciddi bir şəkildə söyləməliyik. Bu mitingi təşkil edənlərin arasında bu iqtidara prinsipial müxalifətdə olan şəxslərin, nümayəndələrin olmasına baxmayaraq biz burada istifa tipli tələbləri qoymuruq. Yalnız Qarabağ azadlıq tələbini qoyuruq. Hesab edirik ki, bugün bir milli ideya kimi bu bizim xalqımızın iradəsini nümayiş etdirəcək, ifadə eləyəcək, bizi birləşdirəcək və qələbəyə aparacaq. Qarabağ mitingi hər birimiz üçündür, hər kəsin mitingidir. Vətənini, millətini, dövlətini, torpağını, bayrağını sevən hər kəsin mitingidir. Kimin nə deməyini nasıl olmayaraq, son 25 ildə aparılan bütün yanlış siyasət Qarabağın işğaldan azad olunmasını təmin etməyib. Qarabağ torpağı bizim torpağımızdır deyib ritorik bəyanatlar vermək, əgər hər bir vətəndaş bunu bacarırsa, Azərbaycan hakimiyyəti biraz irəli getməlidir bu məsələdə. Torpaqlarımızı işğaldan azad eləməkdən ötürü konkret addımlar atılmalıdır. Bu konkret addımlar deyəndə mütləq torpağın işğal olunmasında müstəsna rol oynayan Rusiya önə gəlməlidir. Azərbaycan torpaqlarını Rusiya işğal edib, Rusiya Ermənistandan və Ermənistan rəhbərlərindən maşa kimi istifadə edib, torpaqlarımızı işğal edib Ermənistana təqdim edib. Və Azərbaycanda son illər yürüdülən siyasətin ən yanlış tərəflərindən birisi ondan ibarətdir ki, biz Rusiyaya dost, qardaş, qonşu, strateji müttəfiq və s. deyirik. Rusiyanın köhnəlmiş silahlarını alırıq. Rusiya torpağımızı işğal edib, Rusiya köhnə silahlarını bizə satır, Rusiya Azərbaycan istehkamları qurur və bütün bunların hamısının həm də Ermənistanla da strateji müttəfiqdir və konkret olaraq bir əməkdaşlıqda da bir yerdədirlər və həm də hərbi müttəfiqdirlər.
Rusiyanın qoşunları Ermənistanda yerləşir. Bütün bunların hamısı, dünyanın bu məsələyə münasibəti, Azərbaycanın astaqal siyasəti bizi vadar eləyir ki, hamımız bir arada olaq və Azərbaycan naminə, Qarabağ naminə bütün səylərimizi, qüvvələrimizi birləşdirək, torpağımızı işğaldan azad eləmək missiyasını yerinə yetirək. Qarabağ məsələsinin artıq bu qədər uzandığını nəzərə alsaq, indiki məqamda Qarabağ mitinginin, ümumilli Qarabağ mitinginin keçirilməsi düşünürəm ki, çox önəmli və vacib idi. Bakı şəhər icra hakimiyyətindən də razılaşdırıldı, bu önəmli faktor idi. Çünki şəxsən biz AK Parti olaraq istəmirdik ki, Qarabağ mövzusu ətrafındansa qarşı durma yaransın, belə deyək, icazəli və yaxud da icazəsiz aksiyalar söhbət olsun. Çünki bu ümumilli məsələdir. Burada nə müxalifət var, nə iqtidar var. Yəni Qarabağ hamımızın ümumilli məsələmizdir və sizin vasitənizlə burada xalqa səslənmək istəyərdim ki, bu Qarabağ ayın 29-u saat 3-də məhsul stadionunda keçiriləcək mitingə aktiv olsunlar. Burada heç bir siyasi şuar səsləndirilməyəcək, heç bir müxalifət iqtidar belə deyək, qarşı durması yaradılmayacaq. Burada ancaq istər beynəlxalq aləmə səsləniş olsun, istər hakimiyyətə, yəni ancaq Qarabağ tələb olunacaq. Qarabağ problemi tək Qarabağlıların problemi deyil. Yəni heç kim düşünməsin ki, Qarabağlılar getsin və yaxud da burada məcburi köskünlər getsin, birinci onlar getməlidir, onların işidir. Xeyr, Qarabağ hər birimizindir. Fərqi yoxdur sən Azərbaycanın hansı regionundansan. Odur ki, hər kəsi bir daha ayın 29-u mitingə dəvət edirəm. Mən hər kəsi heç bir ayrım qoymadan, heç bir fərq qoymadan, hansı bölgəyə mənsub olmağından asılı olmayaraq hər kəsə müraciət edirəm ki, Qarabağ mitingində hamı iştirak eləsin. İnsanlar əslində bu ilk mitinglərdən biridir ki, bu siyasi bir qurum tərəfindən təşkil olunmur. Yalnız ictimai qurum tərəfindən təşkil olunur və Qarabağ məsələsini ölkənin bir nümrəli məsələsinə çevirmək üçün təşkil olunur və Qarabağ məsələsi Qarabağ Komitəsi fəaliyyətə başlayandan sonra ölkənin həqiqətən də bir nümrəli məsələsidir. Biz Azərbaycan xalqı sübut eləməliyik ki, beynəlxalq güclərə, kənar dövlətlərə, Qarabağı Ermənistanın tərkibinə salmağa çalışanlara, Qarabağı bizdən almağa çalışanlara sübut eləməliyik ki, Qarabağ məsələsinin açarı Azərbaycan xalqının əlindədir. Və o açarın sahiblərini mən əslində meydanda görmək istəyirəm. Siyasi, hansı siyasi partiyanın, hansı siyasi missiyanın, kimin nə deməyindən asılı olmayaraq, kimin mitingə dəstək verib verməməyindən asılı olmayaraq, hesaba qatılmayan çox böyük və çox önəmli bir faktor var. O faktor Azərbaycan xalqıdır. Mən əslində son sözü Azərbaycan xalqının deyəcəyinə inanıram və inanıram ki, sentyabr ayının 29-unda hamı elliklə Qarabağ mitinginə gələcək. Hamını mitingə səsləyirəm, dəvət edirəm, gözləyirəm.